Necə izah edim sənə bu dərdi? Məni hansı dildə başa düşərsən? Sürürəm ömrümün payız vaxtını. Biraz da geciksən, qışa düşərsən. Biraz da geciksən, gözlərin dolar. Baxsan, yavaş-yavaş qocalmağıma. Səndə heç olmasa biraz ümid var. Mən heç inanmıram sağalmağıma. Mən heç inanmıram ayağa durum. Həkim də acizdir. Üzümə baxır. Anam yemək çəkir, atam çay süzür. Hamı uşaq kimi sözümə baxır. Əcəl var gəl edir evin içində. Divara söykənir, saata baxır. Elə bil kimisə axtarır o da. Mənim gözlərimdən həyata baxır. Bu ölüm qorxulu şeyə bənzəmir. Nəfəsdir. Alırsan, verə bilmirsən. Sən ölən insanı görürsən, amma ölən ümidləri görə bilmirsən.